Xəzər xəbər izləyirsiniz. COP29 ilə əlaqədar Təşkilat Komitəsinin 6-cı iclası keçirilib. Prezident Administrasiyasının rəhbəri Təşkilat Komitəsinin sədri Samir Nuriyev noyabrın 12-13-də keçiriləcək liderlər samitinə BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflərinə dəvətlər ilə bağlı tam inklüzivliyin təmin edildiyini bildirib. Təşkilat Komitəsinin sədri Azərbaycanın inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında yeni maliyyə hədəfi üzrə mövcud fikir ayrılıqlarının aradan qaldırılması üçün səmimi səylər göstərdiyini və bu xüsusda iyulun 26-27-sində müxtəlif ölkələrin nümayəndə heyətlərinin rəhbərləri səviyyəsində Şamaxıda qeyri-rəsmi məsləhətləşmələr kimi innovativ format təşkil etdiyini diqqətə çatdırıb. Samir Nuriyev bildirib ki, Azərbaycan hökuməti ilə BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının katibliyi arasında imzalanacaq ev sahibi ölkə sazişinin yekun mətni tam razılaşdırılıb. İclas çıxışlarla davam edir.